Donuz gripine ilk defa 2008 yılın aprelinde Meksika'nın La Gloria kentinde yaşayan 5 yaşlı oğlan Edgar Hernandez donuz firması yakınlığında yoluxub. Ama hele 2007 yılında Filipinin Kent Təsarifatı Nazirliği Nueva Ecija ve Luzon vilayetlerinde donuz firmalarında H1N1 gripinin yayılmasını qeyde almıştı. 2009 yılın aprel-may aylarında bu virusun yeni dalgası Meksika ve ABŞ'da müşahidə olundu. Ümumdünya Səhiyyə Təşkilatı dünya ictimaiyyətinə bu barədə xəbərdarlığında virusun insandan insana yoluxa biləcəyini bildirir və təhlükənin yüksək olduğunu qeyd edirdi. Ümumiyyətlə, bu virusa yoluxma halı klasik ssenari üzrə davam edir. Yoluxma və ölüm halları orta mövsümü qripə yoluxma hallarından yüksək deyil. Virusun adının donuz qripi kimi tanınması isə ilk vaxtlar donuz əti istehsalçılarının etirazlarına səbəb olmuşdu. Onlar bu adın Meksika gripi kimi dəyişdirilməsini tələb edirdilər. Amma onların tələbi əlbəttə ki nəzərə alınmadı. Donuz gripi isə dünyanı illərdir ağuşuna alıb. Dünyanın 135 ölkəsində 134 mindən çox adam bu gripe tutulub ki, onların da 700 nəfərdən çoxu dünyasını dəyişib. Xəstələrin sayı ABŞ, Meksika, Kanada, Böyük Britaniya, Çili və Avstraliyada daha çoxdur. Donuz gripinin texniki adı belə qəbul olunub: AH1N1. Ümumdünya Səhiyyə Təşkilatının yaydığı məlumata görə virus donuz gripi adlansa da əslində müxtəlif H1N1 viruslarının qarışığından yaranıb. Donuz gripi, quş gripi və insan gripi. Bu yüzden viruslara həm donuzların, həm quşların, həm də insanların yoluxması mümkündür. Adi öskürək və askırıqla ətrafa yayılan damcılar və xəstə insanla yaxın kontakt xəstəliyi asanlıqla yaya bilir. Xəstəliyə yoluxanlar özlərini əzgin, yorğun hiss edirlər. Boğazları qaşınır, əzəlləri ağrıyır, quru öskürək müşahidə olunur. Amma quş gripindən azacıq fərqi odur ki, bu gripə yoluxanlarda ürək bulanma və diareya halları sıx-sıx müşahidə olunmur. Donuz qripinə qarşı hələlik heç bir peyvənd yoxdur. İndi Dünya Sağlamlıq Təşkilatı bu peyvəndi hazırlamaqla məşğuldur. Amma griplə bağlı önəmli bir xəbər də ondan ibarətdir ki, quş qripinə qarşı təsirli olan Tamiflu və Relenza kimi dərmanlar donuz qripinə yoluxanlara da müsbət təsir edir. Vaxtında müalicəyə başlayanda xəstəni sağaltmaq mümkündür. 2019-cu il təqvimə donuz ili kimi daxil oldu. 2019-cu il həm də donuz qripi məsələsini aktuallaşdırdı. Artıq qonşu Gürcüstanda bu xəstəlik təhlükəli hal alıb. Bəs Azərbaycanda vəziyyət necədir? Respublika Taun Əleyhinə Stansiyanın Epidemioloji Tədqiqatlar Şöbəsinin müdiri Kamran Əfəndiyev ilə söhbətimiz bu barədədir. Kamran müəllim, mən elə bilirdim ki, dünya bu təhlükəni adladıb. Hər halda donuz qripi məsələsi yadımıza bir 10 il əvvəli xatırladır. Azərbaycanda mən belə deyərdim ki, donuz qripi təhlükəsi heç bir vaxt olmayıb. 2018-ci ilin bütün il ərzində bizim Respublika Taun Əleyhinə Stansiyaya Respublikanın stasionarlarından və poliklinikalarından, deməli bütün tibbi müəssisələrindən 865 qrip nümunəsi daxil olub. Hər halda onların içində müsbət nəticə verən bir donuz qripi də aşkar olunmayıb. Buna baxmayaraq, əlbəttə, Respublika Səhiyyə Nazirliyi qabaqlayıcı tədbirlər görür. Bütün adamların gür toplaşdığı yerlərdə, bu avtovağzallardır, aeroportlardır, bunların hamısında termovizor qurğuları qurulub. Təyyarədən düşüb gələn şəxslər bu qurğuların qabağından keçəndə, əgər temperaturlu xəstədirlərsə, onların temperaturları həmən qurğuda əks olunur. O saatda bunlar hamısı həkim nəzarətinə götürür, çünki hamısında da bütün o gür toplaşan yerlər, şəhərə girişlər həkimdən təmin olunurlar. Bu bizim Səhiyyə Nazirliyinin göstərişi ilə həmişə olur. Bu tədbirlər həyata keçirilir ki, belə bir təhlükə olsa da onun qarşı vaxtında olunsun. Yəni bugün Səhiyyə Nazirinin mavini səviyyəsində səfirləmirəmsə bir iclas keçirilib və sizə müəyyən konkret tapşırıqlar verilib. O tapşırıqlar məhz bundan ibarətdir mi? Tapşırıqlar bəli, əsas bundan ibarətdir. Bizdən başqa bu başqa müəssisələr də var ki, bu səhiyyə müəssisələri, sanitar karantin müfəttişliyi var, onlar da bu işlə məşğul olurlar. Biz bir-birimizdən ayrı
olan idareler, iyi olan işler tamam başkadır, bizim işimiz tamam başkadır. Gürcistan'la Azerbaycan arasında bilirsiniz ki intensif əlaqələr var. Her gün ne kadar adam, yüzlerle adam Gürcistan'a gedir, Gürcistan'dan Azerbaycan'a gelirler. Bak bu hastalık Azerbaycan'da ne kadar realdır? Bütün ne tədbir lazımdırsa xəstəliyin Gürcistan'dan Azerbaycan'a gəlməməsi üçün o tədbirlərin hamısı bizim nazirliyin tərəfindən həyata keçirilir. Göstərilən tapşırıqlar da bugünkü iclasda həmən məqsəd daşıyır. Ümumiyyətlə donuz qripi ilə bağlı istəyirəm ki tamaşaçılarımıza bir aydın bilgi verəsiniz. Donuz qripi nə xəstəlikdir, onu adi qripdən fərqləndirən, səciyyələndirən xüsusiyyətlər nədən ibarətdir? Qriplər 3 qrupa bölünür. A qrupu var qripin, B qrupu var, C qrupu var. Bu bizim xəstələndiyimiz qriplər B qrupuna aid olan qriplərdir ki, insandan insana keçir. Bu donuz qripi heyvandan insana keçir. Ancaq ki, mən deyərdim ki, bunun gedişatında, xəstəliyin gedişatında, adi qriplə onun gedişatında elə bir, ola bilsin cüzi hansısa fərq var, elə bir fərq yoxdur. Bəs niyə donuz qripi bir vahimə yaradır adamlarda və hətta iki nəfər tutaq ki, bugün Gürcistanda ölübsə, artıq onun təşvişini adamlar keçirir. Yəni, adi qripdən istisna hallarda insanlar ölür, yoxsa necə? Adi qripdən elədir, istisna hallarda insanlar ölürlər. Mən deyərdim ki, cəmatın bu vahimə yaratmağına heç bir səbəb yoxdur. Yenə də deyirəm, bizim səhiyyəmiz nə lazımı tədbir varsa hamısını görür olar. Donuz qripi hansısa bir özəl cəhəti ilə fərqlənirmi? Bax, bu nədən ibarət və yaxud quş qripi? Qriplərin hamısı eyni gedişatla gedən xəstəliklərdir. Ancaq ki, bunu da nəzərə almaq lazımdır ki, deməli, Bakıda bu dəqiqə hal-hazırda bir təhlükəli hadisə baş verərsə, onun üçün ağciyər institutunda böyüklər üçün yer ayrılıb, bir nömrəli kliniki tibbi mərkəzdə yer ayrılıb, böyüklər üçün, bir də uşaqlar üçün 7 nömrəli uşaq xəstəxanasında yer ayrılıb. Ancaq heç bir vahimiyyə düşmək lazımdır. Bütün nə tədbirlər varsa hamısı görülür. Donuz qripi xəstəliyinin yayıcısı donuzdur mu? Bəli, donuz qripi yayıcısı donuz sayılır, heyvanlar sayılır. Yəni Azərbaycanda bugün indi bəzi adamlar deyə bilər ki, bizdə donuz yoxdur, o bizim dinimizdə də yasaq bir heyvandır, filandır. Amma özümüz özümüzü aldatmayaq. Bugün bizim marketlərdə, mağazalarda donuz əti satılır. Donuzun ətinin yiyən insanlar kifayət qədərdir. Hətta mən bildiyim qədər Bakının özündə xırda təsərrüfatlarda donuz yetişdirilir. Bax, bununla bağlı bu məsələlər hansısa bir formada nəzarətə götürülürmü? Bu məsələlərlə məşğul olan Kənd Təsərrüfatı Nazirliyinin baytarlıq baş idarəsi var. Bu məsələlərlə ancaq baytarlar məşğul olurlar. Yəqin ki, onlar da nə tədbir lazımdırsa bu xəstəliyin yayılmaması üçün, yəqin ki, onlar görürlər. Bizim işimiz bir-birindən fərqlənir. Biz insanlarla, onlar heyvanlarla. Xüsusi palatalar ayrılıb da donuz xəstəliyi ilə bağlı qabaqlayıcı tədbirlər sırasında sizə bayaq dediniz. O palatalar hansı xəstəxanalarda ayrılıb? Ağciyər elmi tədqiqat ağciyərinin üstündə böyüklər üçün. Bir nömrəli kliniki tibbi mərkəzdə, o da böyüklər üçün. Bir də 7 nömrəli uşaq xəstəxanasında, bəli, xüsusi palatalar ayrılıb. Neçə nəfərlikdir bu palatalar? Mən dəqiq sayını deyə bilmərəm onların. Mənə elə gəlir ki, haradasa ondan az deyil. Bəs insanların marifləndirilməsi üçün, bax bu donuz qripi təhlükəsinə, donuz qripinə yoluxmamaq üçün, özlərini belə deyək də, yəni ki, bu xəstəlikdən sığortalanmaq üçün marifləndirmə işləri hansı səviyyədə aparılır? Nə işlər görürsünüz? Bizim deməli hələ bu ildən, keçən ildən, ondan əvvəlki 2017-ci ildən broşuralarımız olub, plakatlarımız olub donuz qripinin qarşısını almaq üçün. Burada əsas sanitariya marifi işlərinin aparılmasıdır. Bir də ki, gigiyena tədbirlərini həyata keçirməkdir. Yaxşı olar ki, məsəl üçün, xüsusi maskalardan istifadə eləsinlər bu infeksiyalar zamanı. Bir də sanitariya marif işləri. Bəs bu xəstəliyin davam etmə müddəti nə qədərdir adətən? Adi qrip kimi. Bir həftə, 10 gün. Adi qrip kimi. Mən belə başa düşdüm ki, yəni bu donuz xəstəliyi Azərbaycanda hansısa bir formada təhlükə doğurmur. Ümumiyyətlə, bu xəstəlik hansısa bir formada təhlükəli xəstəliklər sırasında deyil. Mənə elə gəlir ki, bu xəstəlik Azərbaycanda doğmayacaq. Çünki bütün nə tədbirlər lazımdırsa bizim nazirliyi tərəfindən hamısı həyata keçirilir. Həmişə donuz qripi, quş qripi məsələsi aktuallaşanda belə deyirdilər ki, əşi, bu dünya belə deyək də, səhiyyə təşkilatlarının bir oyunudur insanların başında. Bax, bu fikrə münasibətiniz necədir bir mütəxəssis kimi? Mən ona, vallahi o sualınıza belə heç nə deyə bilmərəm, amma mən ona oyun kimi baxmıram.
Yəni demək istəyirəm ki, tarixən belə xəstəliklər mövcud olubmu? Və məsələn siz taun əleyhinə stansiyada işləyirsiniz. Biz bilirik ki, taundur, vəbadır, digər xəstəliklər, yəni tarixən də olub ən qədim xəstəliklər kimi. Amma donuz qripi, quş qripi xəstəliklərinə biz tarixi kitablarda rast gəlmirik. O mənada belə bir-birinə oxşar xəstəliklərdir bunlar. Onun üçün də ola bilər bir balaca başqa gedişatla gedib, ancaq bunlar hamısı bir-birinə oxşayan xəstəliklərdir. Bir 10 il bundan qabaq Bakıda Ebola oldu. Onun gedişi nə idi? Elə demək olar ki, bunun kimi bir şey idi. Mən bir sualı bu yəni bu mövzudan kənara çıxıb sizin öz hazırda işlədiyiniz bu instansiya ilə bağlı da vermək istəyirəm. Biz bayaq operatorlarımızla o müəssisənin qabağında taun xəstəliyi bugün nə qədər aktualdır və belə bir stansiya Azərbaycanda nə yaxşı hələ də özünü qoruyub saxlaya bilir sualına cavab axtardıq, tapa bilmədik. Taun xəstəliyi bugün varmı ümumiyyətlə dünyada? Azərbaycanda bu xəstəlik nə qədər belə deyək də real görsənir? Azərbaycanda bu xəstəlik heç bəlkə də 50 ildir yoxdur, bəlkə yox doğrudan deyilədir. Ancaq stansiyanın bugünkü günə qədər adı taun əleyhinə stansiya. Biz ancaq taunla məşğul olmuruq burada. Başqa infeksiyalarımız var, onlarla da məşğul oluruq. Hansı məsələ, hansı infeksiyalarda onlar? Onu mən deyə bilmərəm. Sağ olun, kəmran mənim. Çox sağ olun, minnətdar.